Hər vaxtınız xeyir olsun, dəyərli dinləyicilər. Efirimiz gündəliklə davam edir. Mikrofon qarşısında Ramil Qasımlıdır. Xəbər verdiyimiz kimi, yolun birində Prezident İlham Əliyev Kanadanın ölkəmizə yeni təyin olunmuş səfirinin etimadnaməsini qəbul elədi. Görüş zamanı dövlət başçısı Ermənistanla sülh sazişi baxımından bir sıra mühüm məsələlərə toxundu və xüsusilə qeyd elədi ki, sülh sazişinin başlıca şərti Ermənistanın konstitusiyasından dəyişdirilməsidir. Çünki onun tərkibində Azərbaycana qarşı ərazi iddiaları var və bu baş verməyənə qədər sülh sazişi imzalanmayacaq. Daha ətraflı politoloq Şəbnəm Həsənova ilə danışacağıq. Şəbnəm xanım, salamlayıram sizi, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Şəbnəm xanım, dövlət başçısının məlum bəyanatının siyasi motivləri ilə bağlı sizin fikirlərinizi də eşidək, buyurun. Bəli, son dərəcə önəmli bir görüşdür, çünki o baxımdan önəmlidir ki, burada sadəcə bir səfirin etimadnaməsinin qəbul olunması deyil. Burada Ermənistan-Azərbaycan münasibətlərinin hal-hazırki durumu və yaxud Azərbaycanın atacağı addımlarla bağlı, Azərbaycanın qətiyyəti ilə bağlı bizim dövlətimizin başçısı çox önəmli mesajlar verdi. İlk mesaj şübhəsiz ki, ondan ibarətdir ki, Ermənistanın qarşısı dəyişməlidir. Bundan kənar bir məsələ yoxdur, ola da bilməz. Və burada bir xüsusi məqamı mən nəzər yetirmək istəyirəm. Bu, ondan ibarət edir ki, səfir giriş sözünü açarkən orada bir məsələni vurguladı. Bu, çox mənim diqqətimi çəkdi. Deməli, mətbuatdan bu cür oxudum. Azərbaycan və Ermənistan arasında əhatəli sülh müqaviləsi imzalanarsa, o zaman regionda əməkdaşlıq üçün yeni imkanların yarana biləcəyini bildirdi. Amma bizim dövlətimizin başçısı, düşünürəm ki, dərhal bu məsələyə bir kollekt etdi ki, Azərbaycanla Ermənistan arasındakı münasibətlər regiondan kənar və yaxud hər hansı bir dövlətlərlə bizim yarana biləcək münasibətlərimizdə fundamental bir bazis qismində çıxış etmir, deyilmi? Yəni, iki tərəfli münasibətlərdə heç bir halda Ermənistanın səyyədiyi mövqeyi və yaxud da bizim münasibətlərin durumu bura sirayət edə bilməz. Bu, çox önəmli bir məsələ idi. Digər önəmli bir məsələ bundan ibarətdir ki, bizim dövlətimizin başçısı prezidentlik fəaliyyəti dövründə öz şəxsi təcrübələrinə əsasən illər ərzində bu danışıqlar prosesinin necə olduğu, BMT-nin o təhlükəsi şurasının 3 deməli üzvünün elə həmin o ATT-in Minsk qrupu üzvlərinin də bu məsələ barəsində sərgəzləri, fikirləri bildirdi. Amma mən burada çox önəmli, çox xüsusi bir zaman kəsini bildirmək istəyirəm ki, bu da bizim Müzəffər Ali Başkomandanımızın sadəcə 2003-cü ildə prezidentlik kürsünə gəldiyi zamanlar deyil, 2001-2003-cü illərdə dövlətimizin başçısı zamanında Avropa Şurası Parlament Asambleyasında Azərbaycan Respublikasının Milli Məclisinin nümayəndə heyətinin rəhbəri idi və 2003-cü ilin yanvar ayında o Avropa Şurasının Parlament Asambleyasının sədrinin müavir olaraq Aşbanın bürosunun üzvü seçildi. Yəni, bu müddət ərzində bizim dövlətimizin başlayarak prezidentlik səlahiyyətinə gəlmədən öncə Azərbaycan həqiqətlərini çatdırırdı Dünya Birliyinə və məsələni nəyə görə mən həmin dövrə vurulamaq istəyirəm ki, Kanada qərb tərəfli, qərb dövlətidir. Burada qərb dövlətlərin Azərbaycana deməli göstərmiş olduğu münasibət bəllidir və bizim dövlətimizin başçısı bildirməsi ki, beynəlxalq hüquq emosiyalardan təmizlənərək, bu erməni diasporunun, erməni sentimentallığından təmizlənərək deməli yürüdülməsi beynəlxalq hüququn daha əhəmiyyətlidir. Yəni vacibdir, nəinki əhəmiyyətlidir. Bundan kənar bir şey ola bilməz. Və mən o baxımdan 2003-cü ilə deməli bir tarix ekskursu etdim ki, 2003-cü ildə qərb dairələrinin Azərbaycanın daxili proseslərində deməli, tutmuş olduğu mövqi Azərbaycan cəmiyyətini zəhərləmək cəhdləri yadınıza gəlirsə var idi. Bu baxımdan məhz mən həmin o prosislərə bir daha dönüş etmək istədim ki, bəli, hər nə qədər indiki məqamda səfirlə görüş olsa da, cari, aktual məsələlər nəzərə yetirsə də, mən düşünürəm ki, heç bir halda bunu sadəcə dövlətimizin başçısı vurğulamamış ola bilər dövlətin ailə rəsmi nümayəndəsi. Amma biz xalqın nümayəndələri olaraq, biz Müzəffər Ali Başkomandanın ətrafında bir sterkin birləşən bir xalq olaraq, biz heç bir halda, heç bir zaman periodunu unutmuş deyirik. Və təbii ki, burada bəli, Minsk qrupunun fəaliyyətini vurğulaması və Ermənistan tərəfi ilə dəfələrlə 2003-cü ilin sonundan başlayaraq artıq prezident olduqdan sonra deməli görüşlər keçirməsini və heç birinin bir əhəmiyyət etməsini bildirməsi bu bir həqiqətdir. Çünki Azərbaycan dövlət başımızın da bildirdiyi kimi öz reallığını özü yaratdı və indiki məqamda durub hansı ölkənin bizə
sizin ərazi bütövlüyünüzü, süverinizi tanıyırıq deməsinin heç bir əhəmiyyəti yoxdur. Və bizim dövlətimizin başçısı bunu da bildirmişdi ki, hər hansı bir səfirin bizim ölkəmizə, ölkəmizin hüdudlarına səfər etməsi şey dəyişən deyil. Yəni, zamanında siz bunu etmədiniz, nə dəyişdi, indi nə dəyişdi, deyil mi? Və təbii ki, bu illər ərzində bir siz ünvansız bəyanatlar, işğalçını, deməli, işğala məruz qalan ölkədən ayırmayan bəyanatlar, onların düşünürəm ki, deməli, göstərmiş olduğu mövqeyin ən, deməli, bariz bir nümunəsidir. Və burada digər bir məsələni də mən vurgulamaq istəyirəm ki, Azərbaycanın digər dövlətlərlə qurmuş olduğu münasibətlər, o qeyd etdiyim o Ermənistan-Azərbaycan münasibətlərinin cari vəziyyətin asıl deyil. Bugün Azərbaycan, bəli, qlobal səviyyədə diplomatik fəaliyyətini genişləndirir. Bir çox ölkələrdə Azərbaycanın səfirlikləri, konsulluqları açılır. Və təbii ki, burada dövlət başımız bir məsələni vurgulaması ki, bugün Azərbaycan Avropa İttifaqının 10 ölkəsi arasında səfir tərəfdaşı haqqında bəyannamə imzalanıb. Deməli, bu bir daha ondan həm də xəbər verir ki, hansı media, deməli, qurumlarında, qərb meyilli medialarda və yaxud belə Azərbaycan cəmiyyətinə sızan, burada kök salmağa çalışan hər hansı bir insanlar vasitəsilə güya Azərbaycan qərbdən üz döndərib, güya Azərbaycan burada başqa bir istiqamətdə siyasət yürüdür deyərək Azərbaycanın üzərinə gəlmək, təlifə etmək bunun özü doğru deyil. Azərbaycan burada, deməli, qarşılıqlı hörmət əsasında bəli qərblə də münasibətlərini qurmağa açıqdır və mən xatırlatmaq istəyirəm ki, James O'Brien'ın deməli səfəri çərçivəsində və bundan sonraki məqamda Antony Blinken artıq vermiş olduğu mesajlar bir daha ondan xəbər verir. Deməli, Azərbaycanın mövqeyi nəzərə alınaraq hər hansı məsələlərin deməli atılması, qərarın alınması daha məqsədə müvafiqdir. Nəinki Azərbaycanın reallığını görmədən, deməli, burada hər hansı addımların atılması. Bu baxımdan düşünürəm ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin olmaması hər hansı bir ölkənin regionda fəaliyyətinin səviyyəsini müəyyənləşdirməsi üçün bir amil deyil bildirməsi, bax, dövlət başçımızın qoymuş olduğu ən pragmatik, ən ağıllı yanaşmaydı ki, bəli, bu heç bir halda ölçü deyil, meyar deyil. Bəli, biz Ermənistanın işğalçı ordusuna döyüş meydanında qalib gəlmişik, biz özümüz bunu deməli təmin etmişik və bu baxımdan düşünürəm ki, indiki məqamda həmin dövlətlər Azərbaycanın reallıqlarını qəbul edərək, bundan sonraki məqamda artıq nə etməlidirlər? Deməli, bərpa da quruluş işlərinə mane olmalı deyirlər və ən əsas məsələ düşünürəm ki, indiki məqamda daha çox Zəngəzur dəhlizlərin açılması ilə bağlı olan məsələlərdir. Burada təbii ki, başqa amillər var, konsulluq yarışı uğrunda böyük dövlətlərin rəqabəti var. Burada Fransa ilə deməli, Ermənistan arasında deməli, bu hərbi sahibi olan əməkdaşlıq var və bu bütün bu reallıqlar kontekstində dövlət başımızın deməli, çatdırmış olduğu mesajlar tam yerində, müsəssər və eyni zamanda dəqiq və hədəfə hədəflənən deməli, mesajlar idi. Şənin xanım, dünənki görüşdən bir nüansa da istəyərdim diqqət eləyək. Deməli, dövlət başçısı səfirlə söhbət zamanı Qərbi Azərbaycan icmasının qayıdış hüququ məsələsinə də toxundu və bildirdi ki, qayıdış hüququ qarşılıqlı şəkildə təmin olunmalı, cümlədən də Qərbi Azərbaycan icmasının nümayəndələrinə şamil edilməlidir. Sizcə, Ermənistanın buna siyasi iradəsi yetəcəkmi? Dövlət başçımızın bunu bildirməsi təsadüf deyildi. Çünki biz bilirik ki, bizim dövlətimizin başçısı görüş əsasında həm də burada etnik təmizləmədən deməli, danışdı və bildirdi ki, etnik deməli, təmizləmə həyata keçiriblər, soyqırımı törədiblər. Və burada məsələ ondan ibarətdir ki, səfir Kanadanın suverenliyini və ərazi bütövlüyünü dəstəklədiyini bildirir. Ədalətli, əhatəli və daimi sülh müqaviləsi üzərində fəal işin vacibliyini vurguluyor. Deməli, səfir məsələlərdən kifayət qədər məlumatlıdır. Yəni, bilir ki, sülh prosesi üzrə, sülh gündəliyi üzrə burada deməli, informasiya alışverişi, mübadiləsi necə gedir? Və məlumatlıdırsa, deməli, məqamında həm də işğal dövründə etnik təmizləmədən, soyqırımın törədilməndən də çox güzel deməli, xəbəri var. Və bu baxımdan bizim dövlətimizin başçısı onu sanki bir daha xatırlatmış oldu. Və dönəcək olarsaq bizim dövlət başçımızın o qarşılıqlı şəkildə artıq Qərbi Azərbaycan icmasının nümayəndələrinə də şamil edilməsinin deməli olması və yaxud da burada bizim dövlət başçımızın sonuncusu 1988-ci olmaqla burada müxtəlif zaman kəsimində köklü Azərbaycanlı əhalinin Ermənistandan deməli burada etnik təmizləyə məruz qalmasını bildirməsi təsadüf deyil. Yəni 88-ci ilə qədər də bizim insanlarımız 48-də, 53-də deyil mi? Orada deportasiya olunurdu. Və əsas məqam ondan ibarətdir ki, bayaq mənim o bildirdiyim ki, sentimentalizm, mən onu keçdə təsadüf olaraq bildirmədim. Siz əgər
erməniləri himayə edirsinizsə, ermənilərin buradakı dədələri, babaları, mədəniyyət haqqını düşünürsünüzsə, deməli biz nəyə görə də qərbi azərbaycanlı insanların öz dədə-baba yurtlarını olsun və yaxud da elə sentimental məsələ kimi öz ulu əcdadlarının məzarlarını nəinki ziyarət edə bilmirlər. Bütün vandallıqla o məzarlıqların yerlə bir edildiyini, bəli, tamamilə torpağa qarışdığını bir şahid oluruqsa, deməli bəli bizim də haqqımız var, deməli bəli siz əgər beynəlxalq hüquqdan danışırsınızsa, beynəlxalq hüquq burada bir tərəfli qaydada işləməli deyil. Beynəlxalq hüquq burada bir tərəf olmalıdır, deyil mi? İnsanlara bərabər yanaşma qoymalıdır. Və düşünürəm ki, bu məsələlərin vurulaması həm də az öncə qeyd etdiyim bu Zəngəzur dəhlizinin açılmasına doğru gedən yolda çox önəmli məsələlərdir. Və mən bunu bu cür deməli ifadə edərdim ki, bəli, konsuluq yarışı var bugün bölgədə və bu Zəngəzur dəhlizi uğrunda gedən rəqabətlə birbaşa bağlıdır. Çünki Ermənistanın bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri bərpa etməklə bağlı öhdəliyi var. Və dövlət başçımızın burada Madrid prinsiplərini xatırlaması, xatırlatması daha doğrusu, heç də təsadüfi deyil. Bəs xatırlayırsınızsa, burada mərhələli şəkildə Madrid prinsiplərində nə idi? Məsələnin həll olunması və artıq bu məsələlər həll olunduqdan sonra burada konfransın keçirilməsi, regionda reabilitasiyanın olması, kommunikasiyaların açılması deyil mi? Yəni biz də həmin şeyə geri dönürük. Zəngəzur dəhlizini siz açın, bunun açılması istiqamətində Ermənistanın əli ilə. Şəbnəm xanım. Və məsələ mənə ibarətdir ki, bu Rusiyanın marağındadır. Çünki Rusiya deməli, digər bölgələrdən kəsilən iqtisadi gəlirlərini bu xətt vasitəsilə bərpa etmək, qazanmaq və uşaqlarını gücləndirmək istəyir. Qərb isə həm də və ən çox da indi məhz Ermənistanın əli ilə buna mane olmaqla Rusiyanı maksimum divara sıxışdırmaq istəyir və burada təbii ki, nəzarəti də təhsil iqtisadi uşaqları əlinə almaq istəyir. Həm də məsələ ondan ibarətdir ki, mən üç tərəfli bəyanatı xatırlatmaq istəyirəm. Bəli, üç tərəfli bəyanatdan bura bir çox şey dəyişdi və bunu dəyişən Azərbaycan oldu. Amma buna baxmayaraq üç tərəfli bəyanat rəsmi bir sənəddir və onun 9-cu bəndində çox gözəl yaxşı xatırlayıram ki, nəqliyyat əlaqəsi üzrə nəzarətin Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinin orqanları tərəfindən həyata keçirəcəyi bildirilirdi. Deməli, məsələn, bundan ibarətdir ki, bəli, burada konsuluq yarışına girməklə, burada artıq regiona nüfuz etməklə, onlar həm də Zəngəzur dəhlizi nəzarət uğrunda rəqabətə girirlər, deyil mi? Və çox gözəl şəkildə aydın bu mesajları biz dərk edirik, bütün bu bağlı qapıların açarını dövlətimizin başlığı nitqindən tuta bilirik. Və məsələ ondan ibarətdir ki, az öncə qeyd etdiyim o James Oybrayanın səfəri də, məhz o səfərin mərkəzində duran məsələ də Zəngəzur dəhlizi ilə bağlıdır. ABŞ, Rusiya olan münasibətləri fonunda Azərbaycanı özündən uzaqda saxlamaq istəmir. Qeyd etdiyim kimi, Azərbaycanın mövqeyini nəzərə alınaraq hansı addımların atılması daha məqsədə müvafiqdir. Burada sadəcə biz bunu ABŞ-Azərbaycan münasibətləri kontekstində dəyərləndirməli deyilik ki, burada noyabr ayında Amerika Birləşmiş Ştatlarında çəkişlər olacaq. Burada hər bir tərəf deməli öz kürsüsü uğrunda, daha doğrusu prezidenti kürsüsü uğrunda öz partiyası baxımından mübarizə aparır. Və bu arada düşünürəm ki, çox belə deyək ki, antagonist kəsili getməməyin daha vacibliyini Amerika Birləşmiş Ştatları dərk edir. Çünki məsələ ibarətdir ki, bölgədə sadəcə Rusiya deyil, İran faktoru da var. İran da burada şimal-cənub nəqliyyat dəhlizi ilə bağlı öz düşüncələri var. Burada deməli Fransanın nüfuz etməsində maraqlı deyil və bu baxımdan düşünürəm ki, Ermənistan hələ də KMT-nin rəsmi şəkildə müttəfiqi olub, rəsmi şəkildə Rusiyanın yanında dayansa da faktiki olaraq onun dayandığı yer Rusiyanın qarşısıdır. Təbii ki. Şəbnəm xanım, mən sizə təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün və ən əsası ətraflı şəhəriniz üçün minnətdarıq sizə, çox sağ olun. Sağ olun, buyurun. Sağ olun. Dəyərli dinləyicilər, xatırladıram ki, politoloq Şəbnəm Həsənova CBC FM-də siyasi gündəmi dəyərləndirdi. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.